Hörmətli izləyicilər, vatandaş 3-cü masirdə 7 sotun içində 4 mərtəbəli villa satılmış. Bir mərtəbə minuslu, yəni podvaldır. 2 mərtəbə belə. Gəlin həyətdən başlayaq, sonra evin içəsində məlumat verəcəm. Giriş hissəsinin solunda maşın tutub qaraj var. Görürsünüz. Gedək sizə göstərdim. Maşın gəlir, buradan girir qaraja. Əla şərait yaradıblar. Gözəl bir villadır. Baxın buradan, şarj açıldı. Bu da açıldı, girir, maşınlar girdi bura. 3-4 tane maşın rahat girir. Kamera müşahidəsi. Hər tərəfi kameradır. Buradan da şarj açıldı, buradan da girir nəyətə. Evin girişi buradır, amma gəl ilk öncə keçək həyətin yan sahəsini tanış edirəm sizə. Burada podval da var. Setkası, gördüyünüz kimi yay mətbəxi və yerlənəcəyi var. Gəlin düz gedək. Yerləncəyi var. Bura yay mətbəxidir. Açar yoxdur sürücüdə. Yaddan çıxan şəhərdəki evlərində. Baxın, belə bir qazanxana mətbəx. Bu tərəfdən də, sağ tərəfdən də, yəni bir dənə oranı görsədək, zəhmət olmasa izləyicilərə. Buradan da yol var gedməyə. Baxın belə, keçək evin içində, evin içində başlayaq, görsədik sizə, gəlin. İzləyicilərim, villamızın giriş hissəsində zalındayıq. Gördüyünüz kimi, işə bir zalı var, maşallah. Təmirdən özünüz baxın, əşyalar qalır, evi satılan əşyalar da evi içə verir. Bir də bu stola aparacaqlar, dünə bu stola aparacaq, qala əşyalar hamısı qalır. Solda bir mətbəxtdir, zalıqdan görün, tanış olun. Bura mətbəxtdir. Belə bir mətbəximiz var. Mətbəxin yanından, pləkandan aşağı minus 1-ə düşək. Orada baseyn var, çox şeylər var. Gəlin sizə göstərdim. Bu qaraja gəlmək üçündür. Bu da sanuzəlidir. Komun tualeti. Baxın, zəhmət olmasa. Birinci minus 1-də burada istifadə otağı filan var. Gördüyünüz gibi tezisi. Sonra burada qəşəng bir dənə baseynisi var. Gəlin onu da sizə göstərim. Havuzu var. Burada filtrlər burada da olsun. Burada bar yeri. Belə deyim də burada otursan, Red Bull'la viski içirsən, tenisi oynuyorsan, buradan kalkırsan, buradan alıp bir tane kendi suya. Hayat. Bu böyle. Burada sauna parmağı var.
Belə bir parmağı var. Burada duş havayı var. Qalxaq ikinci mərtəbəyə, davam edək söhbətimizə. İkinci mərtəbəyə qalxırıq. İkinci mərtəbənin qalxacağında bir yataq otağı var. Burada da sancəli var. Qalxaq yuxarıya gəl. Dəyərli izləyicilər, ikinci mərtəbəyə qalxan kimi xoldur, divanda otursan, burada tüfənglər, zatlar da var. Burada bir yataq otağı var, bu əşyaların hamısı qalır. Buradakı yataq otağına baxın. Zəhmət olmasa bu otağına baxın, bu növbəti yataq otağındır, burada yataq otağının tavanı da var. Gördüyünüz kimi villa fulldur da, şıx villadır, hər şey var burada, gir yaşa. Bu otağını göstərin. Maşallah otaqlar burada çoxdur, çünki başım gicərləndi. Hala baxsan otaqdır. Bu əşyalarda qalacaq. Biz otaqı görsətdik, yoxsa gəlin bu otaqı da görsədik. Bu da bir yataq otağı və bu yataq otağının bir də qarda otağı var burada. Zəhmət olmasa baxın. Belə bir qarda otağıdır. Əla. Qalxaq yuxarı mərtəbəyə. Yəni mansarda. Əyəli zəhərcərim. Bu villanı alçalarız, bax belə mənək idmaliyyəsiz burada. Tembol deyib sağlam varsınız. Hamısı. Bax belə bir mansardımız var. Burada masajını, kristosu, qatçı aparatı, hamısı evdə qalır, hamısını yatar. Burada da balkon var, balkondan da dənizi görsənir. Onu da sizə göstərdim. Balkon. Ayda açarı yoxdur. Açarı yoxdur, amma burada baxa bilərsiniz. Baxın dənizə, bir başa. Panorama dənizə. Qiymətdən deyim sizə, bu gözəl möhtəşəm villanın qiyməti 800 min manatdır. Starto qiymətdir, dedi mənə ki, bəs reallığı olsa indirim edəyərik. Şəhərdə mənzillə dəyişirə bilərik. Baxın, seçim sizindir, sağ olun, var olun.